Lotular girdi bir-birinə. Bunlara elə bu lazımdır. Amma ki, əsas o kökü ki tapanda, kök hardadır, onu tapanda, onu izah eləyəndə avtomatik dustaqlar da ayılır. Avtomatik lotular da məsələn nə bilir. Bu lotu harda bilsə də oturub bir dənə lotu Dubaydadır, biri Türkiyədədir, biri İtaliyadadır, biri Fransadadır. Hərəsi bir yerdədir. Bunlar hardan bilsin? Bunu zamutit eləyirlər, bu intelligensiyadan eləyirlər. Ondan sonra da məsələlər böyüyür. Amma yox, bunlara ağılla başla yanaşanda söhbətlərə. Söhbətlərə ağılla başla yanaşanda lotular da başa düşür, Bratva da başa düşür. Bunların apardığı bu Mentovskoy oyunların hamısını mən pozmuşam da, türmədə də, günü bu günə qədər də pozuram. Qoymuram, imkan vermirəm bu Mentovskoy proqramı ilə Lyudskoya, Varovskoya, Opşiyə bunlar təsir eləyə bilsinlər. Gərək aildasan, cəmiyyəti gərək aildamaq potensialın olsun. Türmədə də qoymurdum. Türmədə də imkan vermirdim. Türmədə gəlib çatırdı mənə proqonları, oğruların. Elə o proqonlar var idi, proqonət eləyirdi, elə proqonlar var, saxlayırdı. Çünki biz türmədəydik də, biz bilirdik şərait nədir, nədir. Onlar bilmirdilər şəraiti. Onlar sadəcə məsələni onlara kurs qoyurdular, onlar da söz qulluğu deyirdilər. Lotuların Daverçvilitsası biz idik. Biz o söhbətlərin qabağını almasaydik, biz o söhbətləri eləməsəydik, indi konkret bu Mentovskoy proqramı ilə 50 cür oyunlar oynayardılar. 50 cür oyunlar oynayardılar. Yaxşıdır ki, vaxtında almışıq bu şeylərin qabağını. Yaxşı da vaxtında almışıq bu şeylərin qabağını. İndi bu şeylərin qabağını almasaydıq, qulu və qulunun timsalında olanların bizə necə tanıyardılar? Ələm bu şeylərin qabağını vaxtı ikən almışıq bizə. Qulunu gör necə reklam edirlər. Nə ki qulunu, nə qədər onların Mentovskoy insanlar var, hamısı. Rəis istədiyi şəxsi reklam edirlər bu şeyzad vasitəsilə. Sonra da bizə deyirlər ki, burada danış, bura çıxmaq olmaz. Yerəcənin topumuzla oynayır. Biz seçirik, harada söz demək lazımdır. Buna biz qərar veririk, siz yox. Biz buna qərar veririk ki, harada söz demək lazımdır, harada fikri çatdırmaq lazımdır, siz yox. Özləri bu sposoblardan istifadə edirlər, sosial media ilə dururlar, reklam edirlər öz adamlarında. Sonra da deyirlər ki, sən cavanlara belə nümunəsən, belə şey edəsən. Sənin bütün səhifələri var, Crime Time, xəbərlərin, ASTV-in, MASTV-in, hamısı bu. Doğuludur da belə səhifələrin, bantidizmin, DTX-nın. Doğuludur. Nə oldu, belə örnəkdirsə, onda siz niyə bunu başqa cür çatdırırsınız cəmiyyətə? Nədir, mən düz çatdırıram cəmiyyətə, sizə bu təsir edir ki, sizin Mentovskoy oyunları özləri yalanlar, biz durub düzü çatdıranda o cavan başa düşür axı, cavan sabah belə şeylərlə üzbəüz gələndə biləcək ki, bu paqonların qurduğu bir dənə bir intriqadır, provokasiyadır. Nə düşdünüz? Nə bilim bu Palajenitsdir, nə bilim bu Smatryaşidir, bu zırtdır, bu pırtdır. Bunlar hamısı Mentovskoy xodlardır. Bunlar hamısı Mentovskoy xodlardır. Necə olur, türmədə cəmiyyət lotuları buraxmırlar, opşuya şey buraxmırlar, bunları rahat buraxırlar. Bıraxsalar da məqsəd yönünü buraxırlar. Göz qabağındadır. Dururlar, bölüşdürürlər türməni, zonları bölüşdürürlər. Bu şey sənin, bu şey mənim, bu şey sənin, bu şey mənim. Belə şeylər vermək olar paqonlara. Bu da şeyləri paqonlara vermək olar. Sonra da oturub deyir, mən Palajenitsim. Bu belə şey olmaz. Bu kozi işlərdir. Bu hamısı addımlar koziya addımlardır. Onsuz da bilənlər bilir də, mənim dustaqlar başa düşmürlər. Çoxu danışmır ki, əksəriyyəti mujiklardır. Mujik də evinə doğru istəyir də getsin. Neynir bu qədər oyunları manna kaşanın içində pritsustv eləsin. Mujiklardır, bütün порядочный insanlar da görür də bu Palajenitslər nələr eləyir Azərbaycan türmələrində. Bölüşdürürlər zonu. Rəislə bölüşdürürlər zonu, pulu, izadə, hər şeyi rəislə bölüşdürürlər. Buna lotu ideologiyası demək olar. Mən nəyə görə elə şeylərdən çəkilmişəm demişəm ki, mənlik deyir də belə şeylər. Çünki görmüşəm ki, hər şeyi bölüşdürürlər.